Salam olsun, suallarının izahlarına baxaq. Bir sualda deyək, aşağıdakı materialda hansı katod mühafizəsində anod kimi istifadə olunur? Deməli, katod mühafizəsində anod kimi istifadə olunan ən çox maqnezium, alüminium, sinkdir. Deməli, burada da doğru cavab sink olacaq. İkinci sualda qlioxan kütlədə 41.39%, deməli 41.39% karbon 3.47%, hidrogen və 55.14% oksigen ibarətdir. Deməli bunu hərənə öz mol əkütətini bölsək 1ə burada da ə, deməli 16. Bu da qalacaq 3.45 təxminən. 3.47 burada da 3.45. Yəni təxminən ixtisar edəndə bu burada qalacaq 1 1 1. Yəni doğru cavabımız A variantı olacaq. 2-ci suala baxaq. Deməli, ikinci sualda bizə deyir ki, barium sulfat çöktürmək üçün 10 qram həllolun barium duzu. Yəni Ba(X)2 deyəcəm, çünki variantda Ba(X) e, hamısı görək ki, barium xloridi, barium bromidi ola bilər. Ona görə bunca nöqtənəcəm natrium sulfat alınacaq barium hesodu. üstte gelen natrium X. Ee, ve bize verif 10 gram e, bu tuzdan götürmüşü, Barium X'den ve 11 tam yüzde 21 gram barium sulfat almıştık Ve barium sulfatın da kütası görüyoruz ki 7 et üstüde 96 gram Yani 233 gram. Buradan da olacak barium X'e deyelim A gram. 233'ü vururuz ona bölürük. 11 tam 0.21-ə eləcək 208. Yəni A təxminən bərabər olacaq 208. 208-in 137-si deməli bariumca 7 qalıq 71-i. 71 də 2-yə böləndə eləcək 35.5. Yəni bu da xlor deməkdir. Ona görə A variantımız doğru cavab olacaqdır. Növbəti e, deməli 4-cü suala baxaq. Biz deyirik ki, aşağıdakı maddələrin yaratdığı rabitələrdən hansı daha kovalentdir? Yəni fərq daha az olsun. Burada görürük ki, ən az fərq bor və hidrogen arasındadır, çünki fəqətən iyonluq qabiliyyəti də başlayacaq artmağa. Və növbəti sualımız, o 5-ci sualda isə baxırıq ki, CH3Cl-də sp3p var, bəli var. Suda sp3s var, burHCl-də sp2s var ə CH3C S0 amma NH3PS yoxdur. Bu da SP3 olmalıdır. 5-ci sualda isə ion dipol, e, deməli su dipoldur. İon olması üçün ion rabitəsi olmalıdır. O da A variantındadır. Çünki K müsbət, xlor mənfi ionlarla əmələ gəlir. Bu da su ilə e, əmələ gətirəcək ion dipol rabitəsi. Və 7-ci suala baxırıq. A şurada ki mən hansı reduksiya xassəsi göstərməyəm, yəni ən kiçəyə oxşətmə dərəcəsinə malik olmalıdır. O da olacaq A variantı. Və növbəti 8-ci sualı yazaq, baxaq. Bucu çəkirik. Deməli quruluşunu bucu yazsaq CH ki, CH-dən ən uzun zəncir bucu olacaq. 1 2 3 4 5 6 7. Deməli bu etil radikalıdır, bu metil. Əgər bu sıra sırayla getsək, 4 etil 3 metil heptan. Heptan. O da olacaq A variantı. Və növbəti sualımız 9-cu sualdır. Maqnezium nitrat, nitrat birləşmiş x molsu qızdıran zaman həm x mol su əmələ gəlir, həm də maqnezium oksid, NO2 və O2 əmələ gələcək. Deməli burada 2 yazsaq, bura bura 2, bura 4 olacaq. Baxırıq ki, bunun kütləsi ə deməli biz bunu 1 mol, 1 mol götürsək, bizim məlumuzda qalan molizm oxşulacaq. Yəni 1 molan, 1 mol qalacaq. 1 mola görə getsək, görəcəyik ki, bunun kütləsi olacaq 148 qram + 18x-in qalıbdır ə, 40 qram. Deməli 148 + 18x-dən 40 qram qalırsa, amma 1 qramla sv tam 219 eləyəcək. X də burdan təxminən 2 eləyəcək. Yəni doğru cavabımız C variantı olacaq. Növbəti sualımız gəlir 10-cu sual. Verilmiş modellərdən hansında dəmir daha aşağı oksidaşma dərəcəsi göstərir? Demə Kalin ferum O2-də Kalin ferum O12. Oksigen -2, Kalin +1. Demə dəmir O +3. Kalsin ferum O4-də Kalin +2-dir. Dəmir oksidi -2-dir. Deməli, dəmir olacaq müsbət 6. Ferum zeyodə ciyo, e, neutral liqand olanda dəmir 0 olur. Na, natrium xiferum zeyodədə isə zeyo 0dur, natrium müsbət 1, deməli zeyo dəmir olacaq -2. Magnezium ferum H-da hidrogen -1-dir, maqnezium müsbət 2-dir. Dəmir də olacaq müsbət 2. Yəni doğru cavabımız ən az olan. E, deməli D variantı olacaq. -2 D variantı. Omin suala baxın 1 moliya qatılmış xıfot turşusu məhlulunun 50 faizli xıfot turşusunun məhlulunun neçə dəfə durulaşdırmaq lazımdır? Demə c = ro, omega 10 bölünsün imir. Romuzu veriblər 1.395. Omega 50% vurusun 10 bölünsün 98 bu da bərabər elə 7.1-ə. Əvvəl qatılma sı 1 molar imiş. Deməli 7.1 dəfə durulaşıbdır. Doğru cavabımız E variantı olacaq. Və 12-cü suala baxaq. Deməli qaynar HNO3, HNO3 üstə gəlir mis(II)S. Deməli əmələ gəlir NO2 və H2SO4 dəmlə gəlir və misin oksidləşmə dərəcəsi də dəyişsə deməli mis nitrat əmələ gələcək. Həmçində su buradan çıxacaqdır. Deməli yaza bilərik mis müsbət 1-dən mis gəlib müsbət 2-yə. Deməli 2 bura, 2 bura yazacağıq. Heə, deməli bu olacaq 2 elektron verib. Küküt -2-dən küküt müsbət 6-ya 8 elektron verib. Azot müsbət 5-dən azot müsbət 4-ə gəlibsə bu olacaq 1 elektron alıb. Deməli burada 10 eləyəcək. Burada 1. Çarpac yazsınız. 1 10 olacaq onu yazacağıq NO2-nin əmsalına 1 yazırıq MS-ə, o zaman bura 2 yazırıq, sulfate-a 1 yazırıq. E, və 10, 14 olsun, bura 14 yazanda bura da olacaq 6. Əmsallara <coughs> baxsaq 14 + 1 + 10 + 1 + 2 + 6. 25 26 28 34. Yəni doğru cavabımız E variantı olacaq. Növbəti 13-cü sual. Deməli Zn profil CH7OH + natrium alınacaq CH7OH natrium + H2. 2 bura, 2 bura, 2 bura yazılacaq. Deməli bu 69 qram, daha doğrusu 72 qram. Bura 69 qram verib. Ha bu 120 qramdır. Bu 46-dır. Görürük ki 120-yə görə gedəcəyik. Burada isə olacaq 162 qram ə 160 deməli 120-dən 162 almışıqsa 72-dən olacaq y. Deməli 70, 162, buru 72 162 vurul 72 vurulsun 120. Daha doğrusu 164 164 vurulsun 72 böl 120 eliyəcək 98.4 qram. Yəni doğru cavab B variantı olacaq. Və növbəti 14-cü suala baxaq. Demə 14-cü sual titriləmədir. Burada görürük ki, iki dəfə e, dəmir kimisifət təyinləmək üçün KMnO4 götürdük və həmçində dəmirin HCl ilə reaksiyası. Deməli dəmir + HCl alacaq demir xlorid 2. Sonra bu məhluldan, yəni burada HCl-də qalacaq, e, tətən dəmir xlorid 2 + HCl dirək kalium mangano4 əmələ gələcək burdan kalium xlor, mangan flor 2, kalium e, deməli dəmir xlorid. Həmçinin də su. Əmsalları bir dəfə yazsaq 5 mol HCl yaddılacaq. 8 mol kalim permanganat 1 moldur. Kalium xlor 1 mol, suya yazırıq 4 mol və dəməx qlorusa 5 mol, manqan xloridəc 1 mol. Və baxırıq ki, 1 mol xan manqanodur, 5 mol dəməx qloru ilə reaksiya gedir, amma xan permanganatın tapsaq c bərabərdir. Deməli, nə bölsün V-dən V bərabərdir nə bölsün C. O da bərabərdir 0.1 mol, yəni xan permanganatın 0.1 mol yarız C olsun V e, 0.1 mol/litri. Daha doğrusu burdan verilə yazacağıq ki e, n bərabərdir yaza bilərik n bərabərdir C olsun V. C-miz olub da 0.1 molyar. Ümumi həcminiz olub 0,0114 litr. Yəni millilitrə çevirəcəyik. Bu da bərabər olacaq 0,0 0, 0 114 mol. Demə bir moldan 5 mol demir xloridi gələcək. Bu olacaq khan manqanod 4. Və baxırıq ki, 1 mol khan manqanod 4-də 5 mol demir xloridi istifadəsə 0,0 0, 0, 0 114-dən isə e y mol. Y halaca 0,0 0,57 mol kaliyum e, daha doğrusu da demir xloridi x seçiləcək. Və dəmir e, bu dəmir xloridin bu dəmir iki nisbətiy yolla qatılım tapsaq, ilkin məhlumumuzda iki məhlumat axı e, 11 litr idi. Və C dəmir iki müsbət bərabərdir 0.0057 bölünsün 0.01 litr, yəni o e, 11 litri götürmüşdü. O da bərabər olacaq. 0.57 molyar. Ə deməli görürük ki 1 mol dəmir xlo2 çətini 56 qram dəmir var. Amma 0,0057 molda olacaq deyək ki bir k. Kodu bərabər oldu 0,3192 qram. Buradan 0,3192-ni böləcəyik 4-ə, vuracağıq 100-ə. Eldiyi təxminən 7,98%. Yen yəni, doğ cavabımız B variantı olacaq. Və növbəti 18-nin 15-ci sual. Natrium 2, kalsium 4, kalsium 4. XPO2 3. Deməli PO fosfor nisbəti 5-dir, bu mənfi 2-dir. Və müsbət 2, müsbət 1. Müsbət 2 elədi, bu da müsbət 8, bu da müsbət 15-dir. Deməli, işləri bərabərləşdirmək üçün baxırıq ki, müsbətlərin cəmi eləyəcək 25. Amma mənfin, yəni mənfi -24 eləyir. Deməli, -1 çatır. O da A variantı olmalı idi ki, sıfır eləsin cəmi. Və növbəti 16-cı sualda yaza bilərik ki, 1/2 N2 + oksigen alınır NO2. 2NO2-dən alınır 2NO+Oksigen və alınır, NO gələk, B, brom alınır NO+1/2 B brom2. Və burdan 1/2 N2+1/2 Oksigen+1/2 Br2 alınır NO brom. Və biz görürük ki bizdə NO brom sağdadır yekun da amma burada soldadır. Demə buraya sənin əksinə yazacağıq. NO + 1/2 Br2 alınır NOBr. Yəni sağ olmalıdı ki yekun tənlikdə -tən sağdır. Amma görürük ki NO2-lər istə götməlidir. E, amma biz nə ilə məşğul olacağıq? E, Birinci tənliyi 2-yə e, vuracağıq. 2 vuracağıq ki NO2 e, yekunda xısa gitsin. <coughs> kiyə vuran zaman olacaq eyni 2 + 2O2 62NO2. Və sonra bu tənliyi və bu tənlikləri toplayacağıq. Yəni birinci yazdım, ikinci və üçüncü tənlik topluyuruq. <coughs> 2NO2-lər sıx gedir. Və sonra eyni 2 qalır burada. NO-la da Demə buranı 2-yə vurmalıyıq ki, N NO olar keçsin. Onda buranı 2-yə vurduqda 2, bur olacaq 1 və 2 olacaq. Deməli olacaq N2L N2 üstə gələk Br on 2 üstə gələk deməli O2 anının 2 i̇ki, NO Br. Yəni N NO olar da 7, NO2-lə də 7. Qaldı 1 NO2, 1 Br və 1 O2, 2 NO Br. Və biz bunun tənlik yazdığımıza görə buranın k1 olacaq k kvadratı. Yəni k1 kvadrat vurulsun. 2-ci olacaq e, k2 olduğu kimi saxladıq və k3-ü əksinə çevirdik, 1/k3. Və sonra 2-yə vurduq. Deməli kvadratı yüksəldəcəyik. Bərabərdir olacaq k1 kvadrat k2 vurulsun. E, deməli 1-in 1/k3-ün bir kvadratı. Sonra görək bu tənlikdən yenidən bir tənlik almaq üçün hər tərəfi 2-yə bölməliyik. Hər tərəf 2-yə bölsək, deməli bu tarazı saibində kök atını salacağıq. O zaman burdan kök çıxacaq ki, k1 k2 üstü 1/2 olusun k3. Yəni doğru cavabımız D variantı olacaqdır. Və növbəti sualımız 17-ci sualda 0.2 moliyə qatılıqlı Hansı qırmızı çəkintidir? Deməli, gümüş bir sulfid qaradır. Nikel hidroksid yaşıldır. Mis 2 sulfatın amonyaklı məhulu mavi rəngdədir. Mis bir xlorid ağdır. Deməli, B variantı gümüş bir xromat qırmızı rəngdə olacaq. Qeyrpol diar, dipol momenti 0 olan qeyrpolardır. Deməli, HCN polyardır. CO2 daha doğrusu SO2 polyardır. CH хлоrpolyar, CH3 xlorpolyar. Bir dənə CO2 qeyripolyardır. Burada isə yaza bilərik ki, xrom +7-dən gəlib xrom +3-ə, yod 0-dan gəlib yod 2-yə. Deməli, +7-dən +3-ə gəlib, amma 2 yazmaq ki, bərabər olsun. Deməli, 2 +6, 2 +3-ə gələn zaman 6 elektron alıbdır. Burada isə 2 mənfədən 2 yoda 0-a gəlibsə, 2 elektrondur. Sarg edəndə qalacaq 3 1 və olacaq 1 3. 1-i yazırıq 0 7 nəmsalına. 3-ü yazırıq yod 2-yə və 6-nı yoda yazırıb 7-ni suya, 14-ü də haş nisbətə yazırıq. Ona görə E variantı mə toğru cavab olacaqdır. Növbət sualın davam edirik. 20-ci sualda isə Deməli bizə deyir 2 litr 0.5 molar natrium hş məhlulu. Nə qədər spuqalandı? 2. Deməli əmələ gələcək məhlulun təzədən burdan 10 ml, 10 ml 0.4 molyalıq qatılıqlı 15 ml-lik HCl-u deməli neytrallaşdır. 15-i 0.4-ə vuran deyəcək. Deməli 6 mol. Bu da 6 mol olacaq, amma bunun qatılığı C bərabərdir 6/10, yəni 0.6 olacaqdır. O zaman 0.6 olması üçün 0.6 bərabərdir əvvəlki molumuzu 2 litr millilitrə çevirəndə 2000 olacaq. 2 - 0.5-ə vursaq 1000 mol olacaq. Deməli 1000/x olacaq. x də bərabər 1666.77 Amma öncə 2000 millitridir. Deməli 2000-dən 1666.7 çıxanda qalır 333. Deməli doğru cavabımız olacaq A variantı. Yəni 333 millili buxarlanıbdır. 2000 saniyədə hansı fiziki xassa molekulyar cəlb qüvvələrinin gözlənməsinin səthini azaldır? Deməli qaynama temperaturu əslində altdır, çünki nə qədər ki molekulyar əlaqə güclüsə qaynama temperaturu bir dəərəcə yuxarıdır. Qaynama entalpiyası, e, yəni bu e, dəyişməyən bir kəmiyyətdir. E, buxar təzyiqi bəli artır, çünki buxar təzyi molikullar nə qədər bir-birinə yaxınlaşdırsa, bir o qədər də molekullar arası e, güvən e, güclənir. Deməli buxar təzyiqi azalacaq. Axıcılıq əslində azalır, amma axıcılıq fiziki xassə deyil. Axıcılıq bir axıcılıq 50 minədədir. Axıcılıq bir e, bu fiziki xassə sayılmır. Ona görə aiddir. Doğru cavabımız C variantı olacaq. Aşağıdakı maddələrin hərsinin 1 molla qatılıqlıdır. Sulu məhulu daha aşağı pH dəyərinə malikdir. Yəni güclü turşu olmamalı. HCl zəifdir. HClO də zəifdir. HClO3 HClO2-dən güclü olacaq. Ona görə də bu da D variantı olacaq. 23-cü sualda isə düsturu yaza bilərik ki, Q = NC delta T, -t. Biz də deyirik ki, eyni kütləli, yəni m eynidir, bərabər miqdarda istilik verilir. Deməli Q eynidir. Baxırıq ki, C ilə delta T bir-birinə təsəssə. C nə qədər çoxdusa, delta T bir o qədər az olacaq. Amma bizə deyir ki, temperatur e, yüksək olsun. Temperatur artmağın C az olmalı. C az olanda baxırıq ki, qızıldan, yəni D variantı doğru cavab olacaq. 24-cü sualda da heç belə yazırıq ki, Ə, deməli, əslində bu sualın doğru cavabı tam olaraq doğru cavab alınmır. Nəyə görə? Çünki variantlarda səhvlik var. Deməli, maqnezium isteqil oksidin alınma maqnezium oksid, maqnezium istegerek n2 alınır. Maqnezium 3 n2. Bura 3 yazırıq, bura 2 yazırıq. Və biz bura x keçək, maqneziuma. Maqnezium e, birində xdirs, digər olacaq 5-x. Və burdan görək nə qədər də amma baxırıq ki, 72 qramla 100 qram alınıb. A bərabər olacaq buradan 100x bölünsün 72. Bu da isə 48-dən 80-dəsə 48-dən 80-düsə 500x-dən isə olacaq B. B də bərabərdir 400 - 80x bölünsün 48-ə və bunların b-i və a-nın cəmi eləməliydi 792. Yəni 400 - 80x / 48 + 100x / 72-yə. Buradan da ortaq məxrəc tapırıq ki, ortaq məxrəcimiz 432-dir. Deməli 432-dən 432-ni böləndə tax şəklində 9 bu eləcə 3600 - 720x üstə gələk 600x bərabərdir 7.92 <coughs> 3600 - 120x bərabərdir 432-ni vururuq 7.92-yə eləcə 3421.44 və 3600-dən də 3400 21 tam 44-ü çıxanda qalacaq 120x bərabərdir 178 tam 156. Və buradan x olacaq. X təxminən eləyəcək deməli 1 tam 488. Və 1 tam 488-i 100-ə vurub 72-yə bölürük. Bölürük deməli 72-yə eləyəcək maqnil miqratın kütləsi. 2.07 və bunu da 7.92-yə bölsək 26% eləyəcək. Doğru cavabımız 26-dır. Yəni də doğru cavab 10. yoxdur. Və 25-ci sual sadə sualdır. Burada baxırıq ki, 1^2 + 2^2 + 2^2 p6 olar. 1^2 + 2^2 + 2^2 15 = 31 olar. Çünki bu əvvəl 2^2, 2p6 imiş, sonra həyəcanlanıbdır 3-ə keçib bu ola bilər. C variantında problem yoxdur. D-də də həyəcanlanma olub. K2-dən Kipi bir az keçirəm, amma burada K2-3 səhvdir. Ona görə E variantı səhvdir.